Ermənidən əsirlikdən qaçmaq üçün əlimizdə silah olmalıdır ki, son məqamda özümüzü nətər deyə öldürə bilək. Həmin momentdə bizim birinci bizi öldürür, sonra özünü vurdu. Yəni bu səfər də artıq bunlara ikinci səfər əsir düşəsi deyirik. Yerimizə bir məktub yazdım. Yazdım ki, məni unudun. Yəni bəlkə də deyirlər ki, elə içimiz belə tökülür. Şuşa türməsinə girəndə həqiqətən buranın daha dəhşətli bir vahiməli olduğunu elə bir şey hiss elədim. Xan kəndinin təcridxanasında deyilə məni orada əsas elə zabit olduğuma görə çox döyürlər. Dedim, hay Allah, nə olar, mən öldür. Mən amma bu vəziyyətə salmadan. Məmmədov Anar Zakirovlu 73-cü ildə Beyləqan rayonundan adanmışam. 92-ci ildə hərbisiyə çağırmışam. Xocavəndin Əmrallar, Matuni, Kurapatin kəndi. Bu istiqamətlərdə olmuşam, Füzuli tərəflərdə olmuşam. Yəhyayev Afin Mir Yusifoğlu 1968-ci ilin noyabrın 20-sində Ucar rayonunun Məlikballı kəndində anadan olmuşam. 1986-90-cı illərdə Tallin Ali Hərbi Siyasi Məktəbində hərbi təhsil almışam. 1992-ci ilin may ayının 2-sində könüllü olaraq Azərbaycan Silahlı Qüvvələrinə gəlmişəm. Ağdam rayonu istiqamətində əsasən döyüşlərdə iştirak eləmişəm. Əmrallar tərəfdə Ağburun istiqamətində Şparti deyilən bir şey var idi, yer var idi Beyləqandan. 5 nəfər mi, yoxsa 6 nəfər mi həmən rotanın uşaqlarından şəhid oldular. 11 nəfərimiz əsir düşdük. Atışma oldu, patronum qutardı. Elə bir vəziyyətdə əsir düşdük. 4 gün Xocavəndin polis müvəqqəti saxlama yerində çox böyük, elə dəhşətli bir işgəncələrlə. Sonra oradan bizi götürdülər Şuşa türməsinə. Şuşa türməsinə girəndə həqiqətən buranın daha dəhşətli bir vahiməli olduğunu elə bir şey hiss elədim. O kameralar ki var, indi bir dəqiqə özümdə olmuşdum Şuşa türməsində. Getdim bir dəfə oraları bir xatırladım. Oradakı dəhşətlər, ən dəhşətli bir şeylərin biri dəhşət aclıqdır. Bizim uşaqlardan 11 nəfərdən 10-umuzu ora gətirdilər. Bir nəfərimiz qaldı Xocavənddə, Fariz adında. Şuşa türməsini gətirəndə biz 6-7 gün idi. O qədər təpiklə, nə bilim ağaçla, sifətimdə bir çəliyi sındırmışdılar. Vurmuşdular ki, heç belə yemək yeməyə, çay içməyə, su içməyə belə ağzımızdan dişləyə bilmirdik də. Yəni, bax, ağızda diş tutmurdu ki, çörəyi nəsə dişləyəsin. Kaşa gətirdilər yeməyə. Biz yeyə bilmirdik. Bir iki nəfər oyaq idi. O 10 nəfərin, 12 nəfərin yeməyini, o iki nəfər uşaq nətər yedisə, aclıq, sigarəsizlik. O uşaqların yeməyini görəndə bir də Allaha dua elədim. Deyədim, ay Allah, nə olar, mən öldür. Mən amma bu vəziyyətə salmadan, yəni biz də bu günü düşə bilərəm də, yəni. Amma bu halı gördüm, dedim, ölüm yaxşıdır da mənim üçün, amma bu vəziyyətə düşündüm. Şeyə mindirdilər, o türmə maşına, dedilər, siz 4 nəfər Həsənabata düşəsiniz. Orada işlər var, onları görəsiniz. ...1994-cü ilin aprelin 25-də daimi dislokasiya yerindən Bərdə rayonuna gəlmişik, 4 nəfər olmuşuq. Geriyə qaydanda ermənilərin Qərvənd kəndini almağından xəbərimiz olmayıb, elə maşınla düz keçmişik ermənilərin içərisində. Ağdamın polis şöbəsində ermənilərin orada batalyonu var idi. Ora 4-ümüzü bizim, yəni 4 nəfər əsir edib. Bir nəfər də oradan bizə, Elmədin adlı olanı bizə qoşdular, olduq 5 nəfər. O da Güllücə döyüşlərində əsir düşmüşdü. Elə aprelin 25-i 94-cü ildə Xan kəndinin müvəqqəti saxlama təcridxanasına. Yəni orada bizi çox sorğu-suallar eləyib döyürlərdi. Yəni ki, döymək var, döymək, yəni ki, çox bedahat döyürlər. Bir dənə sifətimizə vurmurlardı. Bunlar gördülər də, yəni bizim sifətimiz bir dənə, ancaq belə başımıza, bədənimizə. Yəni, bəlkə də döyürlər ki, elə içimiz belə tökülsün. Bax, belə yəni döyürlər, vəhşicəsinə döyürlərdi. May ayının 2-sində bizi gətiriblər, 5 nəfəri gətiriblər Həsənabad kəndinə, harda ki, artıq orada 6 nəfər hərbi əsir var idi biz gələndə. Onlar bizdən qabaq düşmüşdülər. Biz olduq orada 11 nəfər əsir. Onlar cəmi 1 il 4 ay oldular əsirlikdə, mən 7 ay. Həsənabata düşdük, orada o Samvel Babayan idi. Qarqar çayının qırağında Xocalı ilə Xan kəndinin arasında bir kənd idi. Samvel Babayan bütün Ağdamı, Füzulini söküb. Həmən o kətlərdə titribdi. Onun panikində qalıb. Yaxşı bir planlaşdırıqdır ki, onu götürək qaçaq. O kənddə 50 nəfər, 40 nəfər əsiri işlədilmişdir. Neçə illərlə o kənddə o uşaqlar Füzulini söküb gətirib, orada titribdə o Samvel Babayan.
O bizdə əsirlikdən olmuşdu hətta. Onu Bakı şəhərinin prokuroru var idi, Şükür Rızaev. Orada ermənilər onu saxlayıblarmış, başa-baş dəyişmişdir, Samvel Babayan. Xəst idim, orada xəstələnmişdim. Ayağımdan dikiş qoymuşdular. Dedim ki, artıq Allahdan istəmişdim ki, məni bir dəfə də adama gedim. Bilirdim ki, qaçacağım, artıq başqa bir şey fikirləşmirdik. 94-cü ilin noyabr ayıdır. Elimizə bir məktub yazdım, yazdım ki, məni unudun. Gedib o məktubu özüm qarşıladım, aldım. Bərdədə o məktubu özüm aldım. Mən baxdım ki, ancaq burada qaçmaq fikri olan elə bu iki nəfərdir. Bir dənə beynimizdə fikir var ki, ancaq qaçmaq. Qaçmağa da yəni risk eləmək lazım idi, qaçmağı da yəni ölümü gözün qabağına qoymalısan. Anarla Amil də deyirlərdi ki, burada bir rəşid kişi olubdu vaxtilə. Bunlarla əsirlikdə olmuşdu. O da deyibmiş ki, bu ara üçün qarqar çayından qaçmaq lazımdır. Demək ki, ancaq nəyəsə burada bir şey hərəkət edib qaçmaq, onu düşünürəm. Allah həmd olsun ki, elə istəyirdim ki, biz bu üçümüz getsək, artıq gedə bilərik. Biz üçümüz bir düşsək adama, biz gedə bilərik. Son məqamda, deməli, noyabrın 22-si günü gecə bizə elan elədilər ki, sabah səhər tezdən Anar, Amil, bir də Afin, üç nəfər Ağdama gedəcək işləməyə. Qırmızı kostyumiyyət bizə şey vermişdi, geyim keçim vermişdi, saxlayırdıq. Orada ki, Virves Şalvarzad var idi. Bu Amil təzə paltarların geyindi, səhər saat 5-də Ağdama kubik qaldıma. Üç nəfər biz idik, iki nəfər erməni. Amilin də belə yaxşı səsi var idi, oxumağı var idi. Qayıtdı başda oxumağa ki, bəlkə bu yerlərə bir də gəlmədim, duman salamat qal, sən salamat qal. Ağdam məscidinin şeyi, kitabı bizdədir. Biz o məsciddən isə dəfələrlə əsr olanda girib çıxmışdıq. O vaxtı o vəhşi ermənilər o məscidi nə gün də saxlayırdılar. Hətta bir dəfə orada nəyisə söhtürmək istədilər, biz söhmədik. Biz söhmədik ki, yox da buranı söhməyin, yəni dağıb dəyməyin buranı. Kitab da bizdədir, bir dənə imkan olsaydı gedib o məscidə də o kitabımızı kitabı verərdik məscidə. Kamazı biz yüklədik tez Ağdama gələn kimi. Yəni Anarla Amil bu ermənin çox yaxınlığında oldular. Yəni mən biraz aralı idim. Həyəcan içimi partladı ki, gedəcəyik də yəni. Təfəssür, bu ağdı, bura qayıtmayacağım ki. Dedim ki, bir dənə siqaret ver, yandırım. Nəsə gəldim, bana yaxınlaşdım. Mən belə siqaretimi yandıranda avtomat qarşıq onu qucaqladım. Ermənini tutan kimi artıq bu erməni yəni çıxılmaz bir vəziyyətdə qaldı. Bax, belə dirəndi bu lapet var idi da, lapetə. Lapetə belə kürəyini belə sökəmişdi. O qədər həyəcan edir. Bəlkə də mənə bir təzyiq eləsəydi, bəlkə də mən şey eləyərdi, turluyardı. O cürə həyəcanlı eləyəm də, əl-əyaq əsirir əsəbdən. Kəllə ilə vurdum, elə bu dizlərim qoydu yerə, avtomatı çıxartdım. Avtomatı çıxartdım, bunun çiynindən... Silahını çiynindən götürüb atdılar mənə. Başladılar bunun əlini zadını bağlamağa bilə, arxaya bağladılar. Dedik, öldürməyəcəyik səni. Həqiqətən fikrimiz yox idi ki, birinizi öldürmək yox idi. Amma gətirmək fikrimiz var. Oradakı yoldaşlara görə ki, qoyub gedirik, biz bunu öldürərik, onlar da onları öldürərlər. Daha artıq başqa yolumuz olmadı. Bunu biraz başa saldıq ki, gedək, sənlə gedək. Sərhədə çatanda səni buraxarıq, biz keçərik. Sən də sağ, biz də sağlamat. Avtomatın patronunu saydıq ki, yəni 16 dənə patrondur orada. Anar mənə dedi ki, sən ver avtomatı mənə. Həmin momentdə bizim birinci bizi öldür, sonra özüm vurdu. Yəni da bu səfər də artıq bunlar üçün səfər əsir düşəsi deyirik. Dedim ki, yox, bu elə avtomat axıra qədər məndə olsun. Ermənilərlə açıqası olsaq da, son patronumuzda, yəni sizi də güllələyərəm, özüm də vuraram. Evin arxasında bunu gizlətmişik, yoldan görsənməsin, asfaltdan. Gözümün qabağına ölümü almışam, özüm də buna dedim ki, mən canımdan bezmişəm, erməni dedim. Canımdan bezmişəm, ya ölməkdir, ya getməkdir. İndi Anar qaldı bu ermənin yanında, indi Samvel adlı erməni Kamazla qayıtmalıdır. Samvel Kamazdan düşən kimi belə qaldırdım avtomatı, dedim ki, Samvel, əllərini qaldır. Biraz da o deyəsən içmişdi. Bu belə əlini belə qalır, mənə şığadı. Mənim üstümə belə atılan kimi mən bunu atdım, əlim tətikdə də hazır. Güllə bunun dəydi qıçından, düz budundan dəydi. Budundan dəyən kimi bu gördü ki, nədir, bu zarafat da deyil. Su verəndə mən buna, bu əl açıldı, bu başladı bundan mən əl və yaxaya. Bunu yıxdım ayağımın altına, hopşum. Afingil, o şun avtomatın səsi gəlir, qışqırtı səsi gəlir, var oraya qışqırır. Hay ki, götürülüb oranı. Oranda görə bilmirəm.
Mən də bundan burada əlbəyaxa düşmüşəm. Yapışdı mənim bir biləyimdən, o birisi ilə də avtomatın lüləsindən. Amil tez gəldi, tez Amil bunun əlini belə saldı. Ağzına ki, səsiniz adını çıxartmasın. Bu məqamda resk elə Amil belə götürdü, belə bir para kubik var. Belə çıxdı bunun başından. Yaralının başından da kubik vuran. Bu belə özünü huşu itən kimi, elə başına belə avtomatı diriyən kimi attım mən. Bunu istəyəm, sürdüm ki, bunu çəkim, oranı görüm ki, orada nə olur? Nə qoyub ki, qaça bilmirəm, nə buraxa bilmirəm bunu. Nə də oranı görə bilmirəm. Əlimdə də silah yoxdur ki, mən özümü öldürəm. Əgər bunları vursalar, öldürsələr. Anarın yanına gəldik ki, görək Anar bu erməni ilə qalıbdır. Biz də gördüm ki, gəldilər. Bunlar gəldilər, dedim mən. Bura demişək bunu öldürmək. Dedim mən, davay bunu da öldür. Gəldim, gördüm ki, Anar deyir ki, bu qaçmaq istəyirdi. Qaçmaq istəyirdi deyən kimi, daha biz qaçmalıyıq da, burada vaxt itirmək olmaz. Ki, hər tərəf ermənidir. İki dənə buna güllə vurdum, bu açdı. Aşan kimi bunu da bir dənə də başından bunu attıq, oturduq kamaza. Amil sürdü, Anar mən də oturduq yanında. Düz elə tanıdığımız yolla getdik Novruzlu kəndinə. Batalyonun əskərləri zadı çıxdılar, nəsə əllədilər bu Anar içərini. Belə sigareti zadı çəkdi, tüsülədi. Həm də ermənin maşında nağıllarına gələrkən içərisindəki bunun əsirlərdi. Hə. Biz Yusuf Şanlının aşağısında yanırdı bizim pozisiya. Ermənilər bəlki tərəfdə. Novruzda kamazı atdı. Fermada gizləndik, axşam düşdü. Axşam düşən kimi çıxdıq, çayla gəldik. Hopşum, çıxdıq bir qumluğa çıxanda. Hopşum, sevinirik. Çay özümüzkilər tərəfə axırda, düz Ağcabəd tərəfə. Düşdü elə çayın içərisi ilə də hava qaralandan sonra. Yavaş-yavaş. 9 kilometr yol idi. Hacı Məhmədli deyilən kənd var idi. Radvetkanın uşaqları ilə rastlaşdı. Axşam da orada bir evdə yatırlar. Biz elə yaxınlaşdıq, Anarla Amil yaxınlaşdı evə. Bir nəfər içərdən çıxdı. Bu Amil qucaqladı o oğlanı ki, nə şükür Allah gəldik. Sonra deyir, Amil deyir ki, biz əsirlikdən qaçmışıq erməni əsirindən. Mən ad familiyam deyəndən sonraki Qabil Bağrovun batalyonundan əsir düşmüş zabit Betirlə götürdülər. Gecəni biz qaldıq orada kəşfiyyat bölüyündə Ağdam briqadasının. Səhərsi günü orada bizə nə bilim Milli Təhlükəsizlik Nazirindən, prokurorluqdan, icra hakimiyyətindən hamı gəlir, danışdırır, söylənir, millət tökülüb ora. Bir nəfər gəlibdi, məndən evimizin adresini aldı, bir hərbiçi. Gəliblər belə qana, gəliblər evimizə. Uşaqlar anamı çağırırlar, anam gəlib, gələn kimi deyib ki, biz Ana, gözün aydın olsun, bəs sən oğlun qaçıb gəlib. Dicdən, mamam gəlin, nə bilim, da ürəyə gedib. Kənd yığışıb pulların başına ki, oradan bir də gördük ki, şimdi gördüm, anam gəldi. Gəldik da həmən günü kənddə nə qədər, bütün rayon oradaydı. Bizim gələn maşınımız var idi. Maşını, biz də içində maşını qaldırdılar göyə. Biz getdik gecəni qaldıq. Peyləqamda, Anargildə qaldıq. Səhərdə artıq bizi bir dənə Ağdamdan müşahidəçi bizə bir zabit qoşmuşdular. Bu, bizə aparmalı idi Müdafiə Nazirinin Kəşfiyyat İdarəsinə. Orada qaldı Rizvan, orada qaldı Fərəd, orada qaldı Ermədin, Vüqar, qaldı Bəxtiyar, Hidayət. Altın. Hamısı gəldi. Bir müddət sonra onlar hamısı gəldi. Onlarla bizim də həndi bir dəqiqədə əlaqələrimiz var. İki nəfər həmən uşaqlardan dünyasını dəyişdi. Asala təşkilat imiş. Onu bizim yanımda gətiriblər ki, müvəqqəti qalsın burada, aparacaq. Bunun nə? Bu mənə öz söhbətini elədi ki, bəs bizə elədi ki, bəs məni istəyirlər ki, göndərələr Rusiyaya, Rusiyadan anam atamı gətirələr ora, göndərələr Azərbaycana. Azərbaycanda mən bunların nəsə tapşırıqlarını edəyəm. Krasnı Krist gəldi. Gələn kimi biz buna dedik ki, bəs bu adamın evlərinin xəbəri yoxdur. Tez bunu Krasnı Krist bunu aldı, danışdırdı, elədi. Krasnı Krist dəyişdirən kimi bunu gəldilər, apardılar. O Asala gəldi bunu apardı. Biz qaçdıq gələndə bu Milli Təhlükəsizlik Nazirliyinə biz apardılar. Sonra Qobustan türməsində saxladılar. Bizdən müstəntiqlər gəldi, bizdən hər günümüzü, hər saatımızı. İzahatlar alırdılar, yazırlar, kimləri gördünüz, kimləri gördünüz, bu söhbəti deyil edik. Ki, belə bir insan var idi, baş prokurorluqda. Mən bir dəfə çağırdılar ora, dedilər ki, belə-belə. Bəs sən bu adam haqqında belə məlumat vermişsən. O məsələn üçün biz açmışıq. Ondan sonra bizim qanunu, o süzgənc filtrasiya prosesini keçdik. Sonra da mən xidmətimi yenə Azərbaycan ordusunda davam elədim. 2009-cu ilin dekabr ayına qədər xidmət elədim.
mayor rütbəsində hal-hazırda da yəni pensiyadayım. Gedəndə də ailəli idim. Bir oğlum var idi. Yəni mən artıq ora düşəndə yaşayarım az 2 yaşı var idi. Həmişə yəni sağlam yaşasınlar, idman eləsinlər. Lazım olanda vətənin müdafiəsinə qalmaq üçün canlarını belə əsirgəməsinlər. Belə-belə işlər. Belə-belə işlər. Belə-belə işlər.